kanalıma hoş gelmişsiniz. Necəsiz? İnşallah ki, yaxşısınızdır. Bugün sizlərlə dadı da görünüşü kimi ləzzətli, dadına doymayacağınız xaçapuri hazırlayacağıq. Keçək xaçapurimizin hazırlanmasına. Yoğurma qabımıza 4 stəkan un əlavə edirik. Ortasını bu şəkildə açırıq və üzərinə 1 xörək qaşığı yaş və ya quru maya, 1 çay qaşığı şəkər tozu, 1 stəkan ilıq su əlavə edib yaxşıca qarışdırırıq. Sonra üzərinə 1 çay qaşığı qatıq və ya xama, 1 ədəd yumurta əlavə edirik. Sonra 50 qram kərə yağı, onun üzərinə də 1 çay qaşığı duz əlavə edirik. Ələ yapışmayan yumşaq xəmir yoğururuq. Bu tür videoların devamının gəlməyini istəyirsinizsə, kanalıma abunə olub, videolarımı bəyənib, zili açaraq və videolarımı sona qədər izləyərək mənə dəstək ola bilərsiniz. Dəstək olan hər kəsə də təşəkkür edirəm. Budur, xəmirimiz hazırdır. Xəmirimizi dinlənməyə qoyuruq. Bu arada biz də içliyimizi hazırlayırıq. Bunun üçün bizə 200 qram pendir. Mən mozzarella pendirindən də istifadə etdim. Və kəsmik əlavə edirik. 200 qram kəsmik. Üzərinə 1 ədəd yumurtanın ağını əlavə edirik ki, içliyimiz dağılmasın. Əgər duzsuz dursa, üzərinə duz əlavə edə bilərsiniz. Budur, xəmirimiz mayalandı. Əgər sizin kəsmiyiniz yoxdursa, adi pendirdən istifadə edə bilərsiniz. Bu şəkildə xəmirimi kündələyirəm. Məndə 10 ədəd çıxdı. Xəmirimi kündələdikdən sonra bu şəkildə yayıram. Yaydıqdan sonra üzərini yağlayıram. Mən arasını yağlamaq üçün duru yağ və kərə yağından istifadə etdim. Əgər çox yağlı sevmirsinizsə, arasını çox yağlamağa ehtiyac yoxdur. Mən biraz çox yağlamışdım. Çox yağlı olanda yaxşı olmur, yemək olmur. Az yağlasanız daha yaxşı olar. Yəni, buraları yağlamağa ehtiyac yoxdur. Onsuz da yağlıdır. Yağladığım xəmiri bir kənara qoyuram. Eyni şəkildə o biri kündələrimi də yaymağa davam edirəm. Bu şəkildə yayırıq. Sonra yağlayırıq. Tən ortaya gələcək şəkildə kənarını qatlayırıq və eyni qaydada o biri tərəfi də edirik. Qatladığımız xəmirləri üst-üstə yığırıq bu şəkildə. Sonra üstünü altına gətiririk, yəni çeviririk. Çevirdikdən sonra ən birinci etdiyim xəmirimdən, daha doğrusu yağladığım xəmirdən başlayıram. İçinə biraz yağ çəkirik, çəkməsəniz də olar. Dediyim kimi çox yağlı olur, yağdan nə qədər az istifadə etsəniz o qədər yaxşıdır. Tən orsasına 2 xörək qaşığı içliyimdən əlavə edirəm. Əgər içliyi çox sevmirsinizsə, 1 xörək qaşığı da edə bilərsiniz. 2 xörək qaşığı biraz çox olur. Tən ortasına əlavə edirik. Sonra kənarlarını ortasına gətirib, qırağlarından basırıq. Çox yağlı olduğu üçün birləşmir. Və
bu şekilde. Ve evvelceden yağladığım soba listime əlavə edirəm. Üzeri için ayırdığım yumurtanın sarısının üzerine biraz duru yağ əlavə edib xaçapurilerimizin üzerine çekirəm. Sonra üzerine zövqə görə çörəyatı veya küncüt əlavə edə bilərsiniz. Mən çörəyatıdan istifadə edirəm. Bu şəkildə əlavə edirəm. Və əvvəlcədən qızdırdığım 200 dərəcədə bişirirəm.